Qadınların yəni üzərlərinə yəni haqqdır ki, öz həyat yoldaşlarına, öz ərlərinə yəni itaat etsinlər. Yəni onların əmrlərinə itaat etsinlər, onların qadağalarından yəni çəkinsinlər. Yəni bilsin ki, Allah Azza və Cəllə qadına ərinə itaat etməyi vacib edib. Bu qadının üzərinə haqqdır ki, ərinə itaət edəsin. Baxın, Allah Azza və Cəllə necə ki Peyğəmbər sallallahu əleyhi və səlləm hədisdə buyurur. Buyurur ki, Peyğəmbər sallallahu əleyhi və səlləm, əgər ər qadına qəzəblənərsə, Allah da o qadına qəzəblənər. Yəni ərin həyat yoldaşına qəzəblənməsi Allah Azza və Cəllənin qəzəblənməsinə səbəbdir. Ona görə də qadın ərinə itaat etməlidir. Mütləq şəkildə, yəni ərinin sözündən çıxmamalıdır və bu yəni şəriətə müvafiq olaraq, yəni Allah Azza və Cəllənin və Rasulun şəriətə müvafiq olaraq çıxmamalıdır. Ola bilsin ki, yəni ər həyat yoldaşına yəni zülm eləyir, haqsızlıqlar eləyir və sair onun haqqını ödəmir və sairə hallar ola bilər. Hallar ola bilər hansı ki o əri onu asiliyə sövq edir, fasiqliyə sövq edir və sairə haqqına girir. Yəni bu halları demirik. Bu hallar istisnadır. Yəni ərin də yəni ki qadının da ərin üzərində haqqları vardır. Ərin də həmçinin qadın üzərində haqqları vardır. Yəni ər də yəni öz həyat yoldaşı ilə Allah və Rasulun buyurduğu kimi davranmalıdır. Çünki Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurub ki, qadınlar Allahın sizə əmanətidir. Yəni qadınlar bizə yəni əmanətdir. Biz onları qorumalıyıq, onların namusunu qorumalıyıq, onların ehtiyaclarını yerinə yetirməliyik, onları geyimlə, evlə və sairə yəni bacardığımız qədər yəni təmin etməliyik. Və bundan sonra da qadın öz həyat yoldaşına itaat etməlidir ki, Allah ondan razı qalsın. Və bilsin ki, ərinin həyat yoldaşından razılığı Allahın da o qadından razı olmasına səbəbdir. Ona görə müsəlman bacardığı qədər yəni ərinin könlünü xoş etsin. Yəni çalışsın ki, ərini qəzəbləndirməsin. Və Peyğəmbər sallallahu əleyhi və səlləm bir hədisdə buyurur. Yəni o qadın ki, ərini qəzəbləndirər, sonra gələr onun əlindən tutar. O deyər ki, sən məndən razı olmayana qədər, yəni səni tərk edəməyəcəm. Yəni səni tərk eləməyəcəm və Allah Azza və Cəllə o qadından razı olar. Ona görə də müsəlman qadın çalışmalıdır ki, yəni ərin razı salsın, ərinə itaat etsin, yəni onu sevsin, onun haqlarını yerinə yetirsin. Və belə olduqda, yəni həm qadın xoşbəxt olacaq, həm ər xoşbəxt olacaq, həm uşaqlar tərbiyə olacaq, həm ailədə xeyir, bərəkət olacaq. Yəni ümumiyyətlə görəcək ki, ailə möhkəm olacaq. Ona görə də qadının üzərinə yəni çox böyük bir iş düşür ki, məsuliyyət düşür ki, yəni evdə o rahatlığı, o mütməinliyi, o gözəl abuhavanı qadın evdə yəni yaratsın. Və belə olduğu halda inşallah yəni evdə xeyir bərəkət olacaq.